İndi isə daha ətraflı. Şərur rayonu qədim tarixə malikdir. Min illər boyu əcdadlarımız bu torpaqda ardıcıl həyat sürmüş, zəngin mədəniyyət və dəyərlər sistemi formalaşdırmışlar. Bəşər sivilizasiyasının ilkin dövrünün yadigarları olan Oğlanqala, Qazma mağarası, Ovçular təpəsi və Qız qalası kimi qədim yaşayış yerlərində aparılan tədqiqatlar Naxçıvan tarixinin öyrənilməsində yeni mərhələ təşkil edir. Bugün Şərur rayonunun tarixi sistemli şəkildə tədqiq və təbliğ olunur. Rayon Tarix Diyarşünaslıq Muzeyi üçün yeni bir binanın tikilməsi də bu tədbirlərin davamıdır. Dekabrın 20-sində Şərur rayon Tarix Diyarşünaslıq Muzeyinin yeni binası istifadəyə verilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov açılışı bildirən lent kəsib. Ali Məclisin sədri muzeyin yeni binasının istifadəyə verilməsi münasibətilə tədbir iştirakçılarını təbrik edib. Şərur rayon Tarix Diyarşünaslıq Muzeyinin istifadəyə verilməsi münasibətilə kollektivi təbrik edirəm. Muzeyin tikilməsində, qurulmasında əməyi olanlara təşəkkür edirəm. Şərur rayon Tarix Diyarşünaslıq Muzeyi ümummilli liderimizin 1980-ci ildə rayonlarda tarix diyarşünaslıq muzeylərinin yaradılması haqqında imzaladığı qərarla yaradılıbdır. Bu illər ərzində muzey eksponatlarla zənginləşib və deyə bilərik ki, bu günləri muzeyin fondu da daxil olmaqla 7000-ə yaxın eksponatı vardır. Böyük bir rəqəmdir. Yəni, bir ərazidə, bir muzeydə bu qədər eksponatların olması o yerin tarixliyinin, zənginliyinin göstəricisidir. Yəni, Şərur rayonu da bildiyimiz kimi ilk insan yaşayış məskənlərindən biri kimi qeydə alınıbdır. Burada Qazma mağarası, Oğlanqala, Qız qalası, Maxta Kül təpəsi və digər tarixi yerlər və ərazilərin ilk insan yaşayış məskəni olduğunu sübut edir. Ona görə də burada muzey zəngin olmalıdır və bu günləri deyə bilərik ki, bütün dövrlər də daxil olmaqla muzeydə eksponatlar mövcuddur. Muzeylər xalqımızın milli mədəniyyət nümunələrini özündə yaşadan müqəddəs yerlərdir. Ona görə də muzeylər zənginləşdirilməlidir, qorunmalıdır və ziyarət olunmalıdır. Bax, bu muzeydə deyə bilərik ki, bu illər ərzində minlərlə ziyarətçi qəbul etmiş və bu ərazinin tarixini insanlara izah edə bilmişlər. Bu şəraitdən sonra muzeyin fəaliyyəti daha da genişlənəcək, eksponatlarla zənginləşəcək və muzeyin ziyarətçiləri də artacaqdır. Son dövrlər Muxtar Respublika sakinlərinin təşəbbüsləri ilə muzeylərimizə evlərdə olan eksponatlar təqdim olunur. Muzeylərimiz zənginləşdirilir. Mən fürsətdən istifadə edib bu cür təşəbbüs göstərən sakinlərimizə təşəkkürümü bildirirəm. Ona görə ki, hər bir eksponat evdə saxlanılırsa bir evə aid ola bilir. Ancaq muzeydə saxlanılırsa böyük bir əraziyə aid olunur və onun yüzlərlə ziyarətçi onu görə bilir. Muzeylərimiz qorunmalıdır, ona görə qorunmalıdır ki, milli mədəniyyət nümunələrimiz burada yaşanılır, saxlanılır, gələcək nəsillər üçün saxlanılır. Onun üçün də muzeylərdə olan eksponatlar qeydiyyatə alınmalıdır, onlar qorunmalıdır, onların tarixi dövrləşməsi öyrənilməlidir. Eyni zamanda muzeylərimizdə fəaliyyət göstərən işçilərimiz o yerin tarixini öyrənməlidirlər. Muzeydəki eksponatların tarixini öyrənməlidirlər ki, muzeyə ziyarətə gələnlərə izah eləyə bilsinlər. Muzeylərimiz bir sözlə bu günləri bizim milli mədəniyyət nümunələrimizi özündə yaşatmaqla bərabər eyni zamanda bizim qürur mənbəyimizdir. Ona görə ki, bizim xalqımızın qədim tarixi bu muzeylərdə yaşayır. Biz qürur duyuruq ki, ona görə ki, bizim qədim, çox zəngin tariximiz vardır. Muzeylərimizi yaşatmaq üçün dövlətimiz lazımı tədbirlər görür. Yəni, muzey işçilərinin
maddi rifahlarının yaxşılaşdırılması üçün tədbirlər görülür, muzeylər yenidən qurulur, muzeylər yeni eksponatlarla zənginləşdirilir və muzeylərimiz bu günləri deyə bilər ki, tam dövlətimizin nəzarəti altında fəaliyyət göstərirlər. Bunları etmək üçün isə dövlətin lazımı tədbirləri həyata keçirilir, proqramlar qəbul olunur və bunlar həyata keçirilirlər. Bu müzeyin qurulması üçün dövlət vəsaiti sərf olunubdur. Burada fəaliyyət göstərən 12 işçinin əmək haqlarının artırılması sahəsində tədbirlər görülübdür. Müzeyə yeni eksponatlar verilibdir. Müzeyin eksponatları dövrləşdirilibdir, zənginləşdirilibdir və bu günləri fəaliyyətə başlayır. Buna görə də müzey işçiləri də müzey işini dərindən öyrənməli, eksponatların, ərazinin tarixini öyrənməli və müzeyə gələnlərə dolğun, ətraflı məlumat verməyi bacarmalıdırlar. Əminliyimizi bildirmək istəyirik ki, bu yaradılan şəraitdən düzgün istifadə olunacaq, müzeyin eksponatları qorunacaq, bura ziyarətə gələn ziyarətçilərə ətraflı məlumat veriləcək və bu yerin tarixi Muxtar Respublikamızın tarixinin bir hissəsi kimi həm öyrədiləcək, həm də gələcək nəsillər üçün qorunacaqdır. Bir daha sizlərə bu işlərin həyata keçirilməsində uğurlar arzulayıram. Yeni muzeyin istifadəyə verilməsi münasibətilə təbrik edirəm. Tədbirdə Naxçıvan Muxtar Respublikasının Mədəniyyət Naziri Natəvan Qədimova çıxış edib. Hörmətli sədr, Muxtar Respublikamızda geniş müsət almış abadlıq-quruculuq tədbirləri mədəniyyət sənəsində əhatə edilmişdir. Qədim diyarımızda tarixi abidələrin bərpə edilməsi, yeni muzeylərin yaradılması, musiqi məktəblərinin inşası, teatrlara və musiqi kollektivlərinə göstərilən diqqət və qayğı bunun bariz ifadəsidir. Mədəni irsimizin qorunması, yeni muzeylərin yaradılması, eləcə də xalq yaradıcılığının inkişaf etdirilməsi, tarixi abidələrin bərpası və öyrənilməsi, elmi konfransların keçirilməsi, görkəmli şəxsiyyətlərimizin xatirəsinin əbədiləşdirilməsi və ev muzeylərinin yaradılması ilə bağlı verdiyiniz fərman və sərəncamlar mədəniyyətimizin inkişafına mühüm töhfədir. Naxçıvan Muxtar Respublikasında muzeylərin fəaliyyətinin canlandırılması, muzey şəbəkələrinin genişləndirilməsi sahəsində mühüm işlər görülür. Yeni muzeylər yaradılır, muzey fondları zənginləşdirilir, muzeylərin internet saytları istifadəyə verilir. Hazırda Muxtar Respublikada fəaliyyət göstərən 30 muzeydən 17-si son 20 ildə yaradılmışdır. Şərur rayon tarix-yaşınmazlıq muzeyinin yeni binasının istifadəyə verilməsi də bu sahədə görülən işlərin davamıdır. Zirzəmin ilə birlikdə 4 mərtəbədən ibarət olan muzeyin fondunda 7035 eksponat toplanmışdır. İkinci mərtəbədəki ekspozisiya zalında 138, üçüncü mərtəbədəki ekspozisiya zalında isə 248 eksponat olmaqla muzeydə ümumilikdə 386 eksponat nümayiş etdirilir. Ekspozisiyada ümummilli lider Heydər Əliyev və ölkə prezidenti cənab İlham Əliyevə həsr olunmuş bölmələr vardır. Həmçinin qədim şəhərin tarixini, mədəniyyətini, görkəmli şəxsiyyətlərini tanımaq üçün arxeologiya, etnografiya, tanınmış şəxsiyyətlər, numizmatika, mədəniyyət, şəhidlər, təbiət bölmələrində rayonun keçmişi və bugünü haqqında ətraflı məlumat almaq mümkündür. Muzeydəki 7 şıltağının 5-i 1-ci mərtəbədə, 2-si isə zirzəmi qatında yerləşir. Muzeydə 2 fond və 1 eksponatların bərpası otaqları da fəaliyyət göstərəcəkdir. İstilik sistemi ilə təmin edilmiş muzeyin ətrafında abadlıq işləri aparılmış və işıqlandırma sistemi qurulmuşdur. Hörmətli sədr, göstərdiyiniz diqqət və qayğıya görə Muxtar Respublikanın Mədəniyyət İstimaiyyəti adından sizə dərin minnətdarlığımızı bildiririk. Muzeyin direktoru Hüseyin Talıbov çıxış edərək, Ali Məclisin sədrinə yaradılan şəraitə görə minnətdarlıq edib. Hörmətli sədr, tarixi öyrənmək, onu tədqiq və təbliğ etmək, milli varlığı qorumanın əsas şərtidir. Bu gün istifadəyə verilən Şəhər Rayon Tarixi Yaşınmazlıq Muzeyi ilə qədim yaşayış məntəqəsi olan şəhərin tarixini bu günə yaşayan, öyrənən, onu nümayiş etdirən maddi mənəvi dəyərlər xəzinəsi sırasında mühüm əhəmiyyət kəsb edir. Bu gün yaradılan şərait işimizi günün standartlarına uyğun olaraq qurmağa şərait yaradacaqdır. Rayonumuza xüsusi yaraşıq verən bu gözəl binanı Rayon Tarixi Yaşınmazlıq Muzeyinin Yeni və Dünya Azərbaycanlar Həmrəli Bayramı ərəfəsində şəhərlərə böyük hədiyəni çəkdirməliyik. Muzey işçiləri və muzeyimizin gələcək ziyarətçiləri adından sizə səmimi qəlbdən minnətdarlığımızı bildirir.
qarşımıza qoyduğunuz vəzifələri uğurla yerinə yetirəcəyimizə, tarixi mədəni təbliğ işi sahəsində və öz işimizi daha da məsuliyyətimizə artıracağımıza və göstərdiyiniz qayğı öz əməlimizlə cavab verəcəyimizə söz verib, sizi qarşıdan gələn bayramda münasibətlə səmimi qəlbdən təbrik edirik. Sağ olun. Sonra muzeyə baxış olub. Məlumat verilib ki, zirzəmillə birlikdə 4 mərtəbədən ibarət olan muzeyin 1-ci mərtəbəsində bələdçi, baş fond mühafizi, zal nəzarətçisi, fond, eksponatların bərpası otaqları, 2-ci və 3-cü mərtəbələrdə isə ekspozisiya zalı yerləşir. Muzeydə Şərur rayonunun tarixini, mədəniyyətini, etnografiyasını və təbiətini əks etdirən 7000-dən çox eksponat vardı. Bərpaçı Məlahət Həsənova Muxtar Respublikada tarixi mədəni irsimizin qorunub saxlanması sahəsində görülən işlərə görə minnətdarlıq edib. Ekspozisiyada ümumilli lider Heydər Əliyevin və Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin Şərur rayonuna səfərlərinin fotoları, Naxçıvan Muxtar Respublikasının və Şərur rayonunun inzibati siyasi xəritəsi sərgilənir. Qazma mağarası, Ovçular təpəsi, Maxta Kül təpəsi, Qız qalası, Qarasu qalası, Oğlan qala abidələrinin fotoları, bu abidələrdən aşkar olunan maddi mədəniyyət nümunələri, daş süxurlar, obsidianlar, daş, tunç və misdən hazırlanmış əmək alətləri, silahlar, etnografik material rayon ərazisində istifadə olunmuş sikkələr muzeyin eksponatları sırasında saxlanılır və nümayiş etdirilir. Həmçinin ekspozisiyada 19-20-ci əsrlərdə rayon ərazisində istifadə olunmuş məişət əşyaları və kənd təsərrüfatı alətləri, Şərur rayonunun kəndlərində o cümlədən günlükdə toxunmuş xalçalar, Şərurun tanınmış şəxsiyyətləri və şəhidləri haqqında məlumatlar və fotolar, Şərur xalq yallı ansamblının qazandığı mükafatlar, Şərur rayonuna aid kitab və qəzetlər də ziyarətçilərə təqdim edilir. Binanın zirzəmisində qazanxana, fond və texniki otaqlar vardı. Həyətdə abadlıq işləri aparılıb, müasir işıqlandırma və suvarma sistemləri qurulub. Ali Məhətçin sədri muzey fondunun və ekspozisiyanın zənginləşdirilməsi barədə müvafiq tapşırıqlar verib.